Bizi bu mövzuya müraciət etməyə sərnişin daşıma şirkətlərinin gediş haqqının qaldırılması ilə bağlı təklifləri vadar etdi. Çünki bu məsələ sərnişin daşıma xidmətlərini də gündəmə gətirdi. Məlumdur ki, paytaxt sakinlərinin avtobus saradan bəxti gətirməyib, ya gec gəlir, ya basa-bas olur, ya da natəmizlik. Biz də sizdən soruşduq, sizcə avtobusların daha yaxşı işləməsi, sıxlıq olmaması üçün hansı addımlar atılmalıdır? Buyurun, dördüncü mikrofon sizindir. Gecikirik, çox nə bilim basa-bas olur. Gecikirik hər gün işə, elə gün olmur ki, işə gecikməyək. Avtobuslara basa-basın qarşısını almaq üçün necə işləməli avtobuslar imiyyə? Yəqin sayını artırsalar daha yaxşı olardı. Hal-hazırda 9 nömrəli avtobusu gözləyirəm. Yəni ki, çox gec-gec gəlir. Hər gün bu problemlə qarşılaşırsınız? Hal-hazırda bəli. Basa-basların qarşısını almaq üçün avtobuslar məncə çox altmaq lazımdır. 17 ilə gedirəm də, Yasamalda demək olar ki, ən pis marşrutdur. Yarım saatdan tez gəlmək. Özüm axşam o Köroğlu heykəlinin yanından gəlirəm də, 40 dəqiqə ilə 1 saatlə, saat 9-dan sonra marşrut gəlir. İnterval da uzaq olanda, astanovkada sərnişin yığılır. İçəridə də ki, basa-basla gəlsin. 14 nömrəli avtobusdan çox şikayətçiyəm. 20 dəqiqə hər gün gözləyirəm. Çox avtobusa gəlmişəm, 14 qədər pisini görməmişəm. Yarım saat gözləyirəm məndə, 205 nömrəli avtobus. Yarım saat, hətta bəzən daha çox gözləmək olur. O gəl mümkünsə, təbii ki, istəyirik, istəyirsiniz, bıraxırsın. Saat 9-da gəlirəm avtobus gözləyirəm, saat 10-10 yarısı, nə biləm, 11-də işləmiş hələ olur ki, görürsən, gəlib çıxır avtobus. Çıxış olaraq nə görürsün? Hər bir şeyin arasında distansiya olmalıdır, 10 dəqiqə, məsələn, ona fikir versən. Mindiyim 205 nömrəli avtobusdur, yarım saat 40 dəqiqə hər gün gözləyirəm. Yəni, çox az işləyir. Səbəbini də soruşuram, deyir ki, marşrut xəttində azdır avtobus. Yəni, 10-11 dənədir, yəni çox xarab olur belə. Azdır avtobus, ona görə də gec-gec gəlir. Əlavə avtobuslar buraxılmalıdır dövrəyə. Başqa necə bunun qarşısını almaq olar? 77-də yer olmurdu. Təzə avtobuslardan versələr daha yaxşı olardı. Yollar probka olur. Yəni, gediş-gəliş çətinliyi çəkirik də. 165-i də eləyə bilər. Bu alıcı avtobuslardır. Daha təzələri olsa daha yaxşı olar da məncə. Basırıq, xəstələnir adam, hamısını kripi keçir adama. Valla mən hələ avtobusa krip olmuşam, bir ay yorğan döşəyəm. İndi iğnə dərmanından gəlirəm. Elə vaxt olur ki, biz bir saatlik yolu mən 2 saata, 3 saata gedib çatıram evə. Çox, xərclər çoxdur. Metro həmçini, avtobuslarda həmçini. Heç cür minmək olmur. Ya marşrutu çoxalsınlar, ya valla nə bilim bir şey fikirlərsinlər.